Tovuz rayonunun Əsrik Cırdaxan kəndində piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. 55 yaşlı Ruxsarə Xəlilova Əsrik Cırdaxan kənd xətti üzrə işləyən marşrut avtobusundan enib, yol qarşı tərəfə keçmək istəyən zaman həmkəndlisi Anar Quliyev idarə etdiyi Mercedes markalı avtomobillə onu vurub. Piyada ağır xəsarətlərlə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırmalara başlanılıb.